Verilişin sponsoru Spazma Blok. Can sağlığına baxırsınız. Qonağımı sizə təqdim etmək istəyirəm. Liv Bonade Hospitalın ortorinolaringoloqu Asif Əhmədovla söhbət edəcəyik. Hoş gəlmişsiniz, doktor. Sağ olun. Doktor, əslində bir lor həkimi kimi belə deyək, həm də plastik əməliyyatlar edirsiniz. Biz söhbət əsnasında mən bunu bildim. Bugünkü mövzumuz isə maraqlıdır ki, xoruldamaq və xoruldamaqdan danışacaq. İstər-istəməz, yəni yuxu apnası xəstəliyinə danışacaq. Bu xoruldamaqla bu apnasiyanın arasında fərq nədir? Burada bizim əslində xoruldama bizim daha çox ön plana çıxan problemimiz, xəstələr tərəfindən, pasiyentlər tərəfindən ön plana çıxan problemimiz olaraq görülür xoruldama. Amma bizim daha çox mübarizə apardığımız problem isə apnoe problemidir. Bunlar nədir? Xoruldama deməli, üst tənəffüs yolunun darlığı nəticəsində oradan keçən havanın ətrafdakı yumşaq toxumanı titrətməsi və onu səs olaraq bizim eşitməyimizdir. Xoruldama budur, amma xoruldama həmişə patolojik sayılmır, yəni xəstəlik əlaməti deyil. Sosial xoruldama da var, hansı ki biz fiziki xoruldama deyirik. Bu nə zaman baş verə bilir? Məsəl üçün, ağır bir iş gün keçirdirsiniz, yorğun olursunuz, bu zaman xoruldama ola bilər, hər insanda olur. Və ya xüsusi bəzi növ dərman preparatları var, bundan sonra xoruldama baş verə bilər. Bəzən də içki qəbulundan sonra xoruldama ola bilir yuxu zamanı. Xoruldamanın belə deyək, daha ağır forması isə, daha irəli forması apnoedir. Apnoe nədir? Apnoe tənəffüsün dayanmasıdır. 10 saniyə müddətinə, əgər üst tənəffüs yolu darlığına bağlı 10 saniyə müddətinə tənəffüs dayansa, biz buna apnoe deyirik. Yəni, obstriktiv yuxu apnoesi deyirik. Nədən pasiyentdə, baş verir ki bu? Üst tənəffüs yolunun darlığına görə deməli, nəfəs aldığımız, tənəffüs elədiyimiz hava ağciyərlərimizə daxil ola bilmir. Ona görə də xəstədə pasiyentlər bizə bunun daha çox boğulma kimi qələmə verirlər, boğulma olaraq ifadə edirlər. Amma biz onu təbii ki, bəzi pasiyentlər nəfəsin dayanması olaraq ifadə edirlər. Biz onu apnoe olduğunu başa düşürük. 10 saniyə müddətində nəfəsin dayanması apnoe adlanır. Əgər bir yuxu zamanı, bir gecəlik yuxuda bu 5-dən çox olarsa pasiyentdə, bu zaman əlavə xoruldama bunların sadəcə biridir, əlavə əlamətlərə, şikayətlərə səbəb olur. Biz buna obstriktiv yuxu apnoesi sindromu deyirik. Belə qeyd etsək, yəni anamnez topladıqda düşünürsünüz ki, xəstə nə deyirsə, yəni boğuluram sanki yatanda falan. Xoruldama, bir nömrəli şikayət xoruldamadır. İki nömrəli problem. Bizim ümumiyyətlə pasiyentlərdə standart soruşduğumuz 3 dənə sual var. 1. Xoruldama var mı? 2. Gündüz yuxulu halı olur mu? 3. Yuxuda nəfəsin dayanması olur mu? Bunlar 3-ü varsa, çox-çox-çox böyük ehtimal obstriktiv yuxu apnoesi sindromu o pasiyentdə görürük, qarşılaşırıq. Yəni, apardığımız o belə deyək, analizlərə, testlərin əsaslanaraq o pasiyentdə yuxu apnoesini aşkarlaya bilirik. Bəs daha sonra hansı belə deyək də müayinələrə yönləndirirsiniz dəqiqləşdirmək üçün bu diaqnozu? Dəqiqləşdirmək üçün bizim normalda dediyim kimi, birinci növbədə pasiyentlə danışırıq biz. Yəni, ondan məlumat topluyoruz, anamnez topluyoruz, xəstəliklə əlaqədar. Ondan əlavə olaraq, xəstədə tam endoskopik qulaq-burun-boğaz müayinəsi icra olunmalıdır. Yəni, üst tənəffüs yolunun hər segmentinə biz baxırıq ki, orada əsas axtardığımız şey darlıqdır, nəfəsi kəsən, maniyyə törədən problemlərdir. Bunları aşkarlamaqdır. Bunun üçün də burundan etibarən səs telinə qədər incəliyirik, araşdırırıq pasiyenti. Bəzi hallarda endoskopik olaraq bəzi manevrlar icra olunur xəstəyə. Hansı ki, o ağız boşluğundakı mənfi təzyiq yaradır, ağız boşluğundakı təzyiqi dəyişdirir. Bu zaman yumşaq toxumaların harasında zəiflik var. Onu biz aşkarlaya bilirik. Yəni, səbəb ola biləcək darlıq, yuxu zamanı səbəb ola biləcək darlıq haradadır, onu daha çox araşdıra bilirik. Amma bizim ən ideal qızıl standart testimiz yuxu testi, el arasında yuxu testi olaraq bilinir. Polisomnografiya testidir. Bu test nədir? Bu test zamanı siz
bir gecə boyunca klinikada qalırsınız. Bu zaman sizə müxtəlif bədəninizə sensorlar bağlanır. Bu zaman ürəyin fəaliyyəti dəyərləndirilir. Eləcə də tənəffüs, tənəffüs zamanı qanın oksigen saturasiyası və s. və ləxir. Bunlar ölçülür və bu bizə tam obyektiv məlumat verir ki, yəni pasiyentdə nə qədər apnoe baş verir, nə qədər hipopnoe dediyimiz bir anlayış var, yəni nəfəsin azalması və nəfəsin tam dayanması bunlar baş verir. Bunun nəticəsinə görə pasiyentin xəstəliyinin ağırlıq dərəcəsini aşağılamış oluruq. Doktor, bu belə deyək, anadan gəlmə olurmu, yoxsa sonradan qazanılmış olurmu? Belə deyim mən sizə, xoruldama ümumiyyətlə həyatın bütün yaş dövrlərində görülə bilər. Yəni, uşaqlarda da ola bilər, belə deyək, 1 yaşından, 2 yaşından, 91 yaşına, 101 yaşına qədər görülə bilər, müşahidə oluna bilər. Uşaqlıq dövründə bu daha çox burunda və eyni zamanda boğazda, burun-boğaz əti deyilir. Buna əsaslanır, yəni bu tənəffüsü azaldır, xorultuya və bəzən apnoya səbəb olur. Amma yetişkində isə daha çox multifaktorialdır, yəni bir çox səbəbi var. Məsəl üçün, bunun içində artıq çəkinsiz göstərə bilərsiniz, bu risk faktordur xəstələrdə. Aparılan araşdırmalara görə, kişi cinsiyyəti bunun üçün risk faktordur, yəni kişilər daha çox xoruldayır. Bundan əlavə boyun quruluşu bunun üçün risk faktordur. Daha qalın, daha qısa boyunlu insanlar daha çox xoruldamağa meyilli olur. Bu şəkildə, yəni daha çox bizim problemimiz bu zaman tənəffüs, üst tənəffüs yolunun əzəllərinin tonusunun itməsidir. Üst tənəffüs yolunun əzəllərinin tonusunun itməsi və bu hər yaşda baş verə bilər. Bilər, bəli. Belə deyək, əgər birində uşaqlıqdan bu problem varsa və bu problemlə bu yaşayıb, böyüyüb, artıq, yəni siz bayaq 90 yaş qeyd etdiniz, yəni tutaq ki, 50-60 yaşına dək çatıb və bu problem bu da bugün əcək, yəni bu normal qəbul edib, uzaq başı xorulduyub. Sağlığında hansı bir mənfi təsiri olur bunun? Mən sizə deyim, bizdə, ümumiyyətlə, bütün dünyada belədir, xəstələrin yarısından çoxu adətən gecişmiş, 10 ildən çox ciddi mənada xorulduyan, bunun fəsadlarını görən və bundan sonra araşdıran və ya öyrənib ondan sonra gələn pasiyentlər olur. Bizdə uzun müddət belə qalanda pasiyentlərdə nə görülür? Ümumiyyətlə, xoruldama bunlardan ancaq bir əlamətidir xoruldama. Bu xəstəliyin ancaq bir əlamətidir. Bundan əlavə daha çox bizim müşahidə elədiyimiz, daha çox problem yaradan başqa əlamətlər də var. Ümumiyyətlə, xoruldama və apnoe xəstəliyi bir həyat komfortunu təhdid edir. İkinci də həyatı təhdid edir. Necə həyatı təhdid edir? Deməli, xoruldama xəstələrində, apnoe xəstələrində biz nəyi görürük? Gün içində yuxulu halı müşahidə olunur bu xəstələrdə. Gün içində yorğunluq müşahidə olunur. Baş ağrısı görə bilirik. Bundan əlavə cinsi istəksizliyi olur. Bundan əlavə yaddaş pozğunluğu görə bilirik. Bundan əlavə iş effektivliyinin azalmasını biz müşahidə edə bilirik. Əlavə olaraq, mədə-bağırsaq problemləri, xüsusən də qastrit, reflüks xəstəliyi daha çox bu insanlarla müşahidə olunur. Və ən problemlisi ürək problemləri, qan-damar sisteminin problemlərinə biz rast gələ bilirik. Bu pasiyentlərdə biz daha çox hipertenziya, yəni təzyiq yüksəkliyi müşahidə edirik. Ola bilirmi ki, bunu bəzən və yaxud da eyni zamanda həmçinin bu çəpər əyriliyinin simptomlarına da bənzətmək olur siz sadaladıqlarınızı? Çəpər əyriliyi xoruldama onsuz da verir. Buna görə biz xəstəni dəyərləndirdiyimiz zaman, müayinə elədiyimiz zaman burundan və ağızdan başlayaraq ta səs telinə qədər baxmalıyıq. Yəni, o yolda hansısa bir maniyə problemə səbəb olur. Burundakı çəpər əyriliyi, bəli, bunlardan biridir. Və buna gətirib çıxara bilir burundakı çəpər əyriliyi. Bəs bunun müalicəsi nədədir, doktor? Müalicəsi, əvvəlcə ondan deyim ki, indi ətraflı danışacağım o barədə, biz müalicədə dərman istifadə eləmirik. Yəni, dərmanın bir effektivliyi olmur. Daha ən effektiv olan üsul cərrahi üsuldur. Bəs necə, nə zaman, kimə nə təşkil eləməliyik? Deməli, dərman müalicəsi indiyə qədər araşdırılıb, 3-4 qrup dərman var, amma effektivliyi tam olaraq sübut olunmadığı üçün hal-hazırda protokollarda istifadə olunmur. Bütün dərman hansı funksiyana daşımalıdır ki, kanalı genişləndirməlidir, yoxsa necə? Əzələ tonusuna müsbət təsir göstərən dərmanlar var.
bunlar istifadə olunub, amma effektivliyi, yəni bu xəstəliyin belə deyək, obstruktiv yuxu apnoesi sindromunun dərmana tabi olmağı azdır. Yəni dərmanın effektivliyi az mənasına gəlir. Buna görə də istifadə olunmur. Bəs cərrahiyə istəməyən pasiyentlərə nə təşkil edə bilərik? Birinci növbədə biz həyat tərzi dəyişikliyini məsələ görürük. Həyat tərzi dəyişikliyindən əslində nəzərdə tutduğumuz şey nə olur? Xəstənin, bu xəstələr daha çox çəki artıqlığı olan, yəni artıq yəni, çəkili... Yəni, obez xəstələrdə daha çox olur. Bəli, çəki artıqlığı olan kilolu xəstələrdə daha çox biz görürük. Ona görə də biz birinci növbədə çəkini atmağı məsələ görürük. Katastrofik rəqəmlərdən bəhs olunmur burada. Belə deyək, aya 1 kilo atmaq 5 aya 5 kiloya gətirib çıxardır. 5 kilo atmaq çox müsbət təsirini göstərir pasientlərdə. Yəni təsəvvür edin 10-20% qədər bu xoruldama və apnoya simptomlarını azaldır. İlkin mərhələdə əgər xəstə müvəffəq olubsa 5 kilonu atmağa, biz ikinci 5 kilo, yəni 10 kiloya yaxınlaşmağa çalışırıq. Belə. Bundan əlavə bu həyat tərzi dəyişikliyidir. Heç bir dərman. Yəni arıqlamaqla bunun qarşısını almaq olur. Müəyyən dərəcədə bəli olur. Aha. Olur. Buna biz həyat tərzi dəyişikliyi deyirik. Heç bir dərman vasitəsi istifadə olunmur. İkinci mərhələdə bizim CPAP dediyimiz cihazlar var. Yenə cərrahiyə istəməyən və cərrahiyə uyğun olmayan, cərrahiyə göstərişi olmayan xəstələrdə CPAP cihazımız var. CPAP cihazı nədir? Bir kompresor var, bir də onun maskası var. Kompresor maska ilə təzyiqli hava ötürür pasient üçün. Pasient də bu maskanı üzünə bağlayır və gecə bununla yatmalıdır. Maska ilə yatmalıdır. Cərrahiyə istəməyən, bəli-bəli, cərrahiyə istəməyən xəstələrə məsələ görülür, amma hər xəstə bunu qəbul etmir. Təsəvvür edin, 40 yaşındakı bir insan həyatının axırına qədər maska ilə yatmalıdır hər gecə. Hər insan bunu qəbul eləmir təbii ki. Belə pasientlərdə üçüncü daha radikal, daha belə deyək, hədəfə daha qısa yoldan gedə biləcəyimiz cərrahiyə məsələ görürük. Cərrahi nədən ibarətdir? Hansı nahiyyədə, necə aparılır, nə qədər davam edir? Cərrahiyə üst tənəffüs yolunun bütün segmentlərinə baxılır. Bizim 3 dənə əsas problemli mərhələmiz, 3 dənə segmentimiz var. Bizim bu burun, yumşaq damaq və dil kökü səviyyəsidir. Əgər pasientdə burun problemi varsa, yəni tənəffüsə mani ola biləcək burun patologiyası, burun xəstəliyi varsa, birinci növbədə o müalicə olunur. Bundan əlavə bizim ən çox müşahidə elədiyimiz problem yumşaq damaq nahiyəsidir. Hansı ki, yumşaq damaqda belə deyək, hansısa rigid, sərt bir quruluş yoxdur. Yumşaq toxumadan əzələdən ibarətdir və əzələ çoxluğuna bağlı olaraq orada əzələ tonusunun düşməsinə bağlı olaraq kollaps dediyimiz, yəni əzələnin sökməsi, tensiyonun daralması baş verir, xorultu səbəbi olur. Bu zamanda biz palatoplastika deyirik, onun fərqli növləri var, onları icra edə bilir xəstələrə. Yəni, yumşaq damağın cərrahiyyəsini məsləhət görə bilirik. Və yəni, siz özünüz mü seçirsiniz hansı növ əməliyyat bu bəli, insana bəli. Daha yaxşı belə deyək də təsir edəcək? Onu dediyim kimi, yəni testlər, olmalıdır, müayinə olmalıdır pasiyent. Ondan sonra polisomnografiya raportuna baxırıq biz. Hansı səviyyədədir, yəni ağırlıq dərəcəsinə baxırıq. Ondan sonra cərrahiyyəni təyin edirik. Bəzi halda isə dil kökünə əməliyyat icra olunur. Dil kökünə əməliyyat. Bu əməliyyatlar haqqında istəyəcəm bir qədər ətraflı məlumat verək. Çünki, belə deyək də, ən gecikmiş halımı deyək və yaxud da ağır halımı deyək, bu dil kökü əməliyyatı məsələn səslənməsi biraz qəribə səslənir ki, dil kökündə hansı əməliyyat varmaq olar? Dil kökündə, belə deyim mən sizə, dil kökü böyük olduğu zaman bu hava yolunu daraldır. Bu dil kökü böyüklüyündə mərhələləri var, 4 mərhələsi var. Bunun mərhələsinə görə və dediyim kimi, pasientin əvvəlki müayinə və polisomnografiya, yəni yuxu testinin raportuna, nəticəsinə əsasən dil kökü cərrahiyyəsi planlaşdırılır. Bu zaman, belə deyək, xüsusi ultrasəs cihazları var. Bu cihazlar vasitəsilə dil kökünü biz kisildirik. Yəni, bir miqdar yumşaq toxuma oradan çıxarılır və dil kökünün belə deyək, açıqlığı, dil kökü nahiyyəsinin açıqlığı hava keçidi üçün genişləndirilir. Bu insanın tutaq belə deyək də, yəni dilin
dildən asılı olan problemlərini azaldıb, artırmaq, məsələn, danışığına bir təsir edə bilərmi? Yox, bir təsir eləmir. Heç bir təsir göstərmir? Yox, heç bir təsir göstərmir. İlkin mərhələdə təbii ki, əməliyyat olduğu üçün müəyyən qədər ağrı olur o, amma yəni dözülməz bir ağrı olmur və danışığa, qidalanmaya heç bir mənfi təsir göstərmir. Yəni, mən düzgün başa düşürəm, xoruldayan insanı, əgər bu özünü və yaxud ətrafındakıları narahat edirsə bu xoruldamaq, bir həkimə müraciət etməklə... Özünü narahat eləmir daha çox. Özünü narahat edilməsi otaq yoldaşını, həyat yoldaşını narahat edilir. Bəziləri öz xorultusuna oyanırlar. Hə, bəli, o olur. Daha çox apnı edən olur, bəli, öz xorultusundan da oyananlar olur, amma daha çox yanındakı insanlar şikayətçi olurlar xoruldada. Və bunu bir lor həkiminə, məsələn, belə deyək də, Asif Əhmədova müraciət edərək bunun qarşısını almaq mümkündür. Bəli, yəni, bununla ömür boyu yaşamağa məcbur deyirlər. Bunun səbəbləri var və lazım olarsa, kiçik bir cərrahi müdaxilə ilə belə bunu aradan qaldırmaq olur. Ötəsindən gəlmək olur, bəli, tamamilə doğru. Doktor, bir şey də soruşacağım. Əslində, bayaq qeyd etdik ki, çəpər əyriliyinə toxundum. Bu çəpər əyriliyi fəsadları haqqında, yəni hər kəs danışır, ümumiyyətlə belə bir anlayış da var. Burun əməliyyatı üçün bir çoxları çəpər əyriliyi var deyə, hətta 10-cu burun əməliyyatı edirəm, yəni söhbət estetik əməliyyatdan getmir, elə bunu etmişkən estetik əməliyyat etdim də deyirlər. Bu çəpər əyriliyi həqiqətən o qədər təhlükəlidirmi? Bizdə daha çox həyat komfortunu pozan bir səbəbdir. Yəni təsəvvür edin ki, bir insan daim burundan tənəffüs eləmir, yəni burundan hava almır, ağız açıq və ya xorulduyur, hər səhər qalxır, məsələn, boğazı quruyur, boğazı ağrıyır. Çünki burundan normal bir insan burundan tənəffüs eləməlidir. Burundan tənəffüs elədiyimiz zaman bizim ağız yerimizə daxil olan hava burunda həm isinir, həm də nəmləndirilir. Burnun seyli qişası tərəfindən. Amma bu baş vermədiyi zaman, o havanı biz birbaşa ağciyərə daxil etdiyimiz zaman boğazdan keçir, boğazda quruluq yaradır, tez-tez boğaz infeksiyalarına səbəb olur, dişlərdə kariyesə səbəb olur. Üz inkişafında erkən mərhələlərdə, belə deyək, 5-15 yaş arası biz daha çox uşaqlarda müşahidə edirik bunu. Üz quruluşunun, üz skeletinin pozulmasını biz müşahidə edirik. Diş quruluşunun pozulmasını biz müşahidə edirik. Daha çox uzun müddət müalicəsiz qalan adenoid burun əti olan uşaqlarda biz bunu müşahidə edə bilirik. Ümumiyyətlə, bu burun ətinə siz toxunmuşkən, burun ətidir, boğaz ətidir, insanları ən çox, belə deyək də, düşündürən bir problemdir. Bunları kəsmək lazımdır, yoxsa qalmalıdır? Bu, dediyim kimi, yəni problemə səbəb olursa, bunu adətən diaqnozunu xəstə özü, belə deyək, uşağın valideyni gələndə özü qoymuş olur. Problemə səbəb olursa, əməliyyat olunmalıdır. Problem nədir? Gecə xoruldama, ağız açıq yatma. Bəzi hallarda daha ağır xəstələrdə, uşaqlarda bu apnoya gətirib çıxardır. Yəni, nəfəs dayanması baş verir uşaqlarda, belə eləyib oyanmalar baş verir. Bunu da boğulma olaraq ifadə edir pasiyentlər bizə, yəni uşağın valideynləri. Bu uşaqlarda belə əməliyyat olunmalıdır. Doktor, bir sual da verəcəm. Yəni, bu da əslində bir çox insan arasında mübahisə və yaxud da belə dedi, müzakirə mövzusu olur. Estetik burun əməliyyatlarına toxunmaq istəyirəm. Estetik burun əməliyyatlarının fəsadlarına daha doğrusu. Estetik cərrahlar bu əməliyyat edirlər. Yəni, bir problemsiz burunda bir problem yaratmır. Çox güman ki, yəni, xüsusi orada bir müdaxiləyə ehtiyac yoxdursa, söhbət yalnız onun xarici görünüşündən gedirsə. Amma bəzi hallarda da estetik əməliyyat olunmuş burunlarda ciddi problemlər yaşanır. Mən məsələn, yəni o tərəfdarıyam ki, burun əməliyyatlarını belə deyək, burunun içindən başa çıxan lor həkimləri etməlidir. Bəziləri düşünür, əksinə təbii ki, bu ikisi bir arada olsa daha yaxşıdır. Bu, nə kimi problem yarana bilər burun əməliyyatı zamanı, əgər hər hansı bir düzgün olunmasa bu əməliyyat? Yeri gəlmişdən onu da qeyd edeyim ki, bizdə Vanadeya, Liv Vanadeya hospitalda bir ay müddətinə bütün növ mənə belə deyim, müayinə olacaq xəstələr ödənişsiz olacaq estetik üz əməliyyatlarından əlaqədar. Buna daxildir rinoplastika, revizyon rinoplastika, blefaroplastika, üz gərmə, alın gərmə, qaş qaldırma bu əməliyyatlar. Deməli, sizin sualınıza mən belə cavab verim. Ümumiyyətlə, burnun əvvəllər belə deyilirdi ki, burnun xaricini, yəni görünüşünü
plastik cerrahlar düzeltsin, burnun daxilini lor həkimləri əməliyyat eləsin. Belə bir anlayış var idi. Amma burun əslində bütün kompleks bir quruluşdur. Buna görə də burun xarici daxili yoxdur. Xarici daxili yoxdur. Burun bütöv, yəni götürmək lazımdır, əl almaq lazımdır ki, yəni bu bütöv bir orqandır. Bunun xaricdə var, daxildə var. Çöldə var, içdə var. Bunu əgər müalicə olunacaqsa, cərrahi müalicə aparılacaqsa, bunun həm daxili, həm xarici yaxşılaşdırılmalıdır. Burun əməliyyatında da bizim məqsədimiz nədən ibarətdir? Bizim məqsədimiz iki dənə məqsədimiz var. Daha yaxşı görünən, daha yaxşı nəfəs alan bir burundur. Yəni bundan artığını biz nəzərdə tutmuruq. Burun əməliyyatlarının da hər əməliyyatın fəsad ehtimalı var, komplikasyon ehtimalı var. Burun əməliyyatlarında da bu ehtimal var və daha çoxdur. Nəyə görə daha çox deyəcəksiniz? Ona görə ki, burun üç ölçülü bir quruluşdur. Həmişə göz qabağındadır. Yəni paltar altında olan, daxildə olan bir şey deyil. Siz onu hər gün görürsünüz burnunuzu. Və üzün tam ortasında yerləşdiyi üçün hamının gözünə batır. Eləcə də əməliyyat olan pasiyentin özünün də bu hər dəfə güzgüyə baxanlar gözünə batır. Ona görə də ən millimetrik bir problem belə problem olaraq, yəni fəsad olaraq bizim qarşımıza çıxır. Yəni millimetrik olsa yenə yaxşıdır. Yenə problem olaraq qarşımıza çıxır. Təbii ki, burun əməliyyatından sonra çox problemlər var. Yəni belə deyək, 50-dən çox problem saymaq olar. Həm daxilində, həm xaricində. Bizim əsas qaçdığımız belə deyək, mayor, yəni əsas ciddi problemlər. İkinci dəfə nəfəs problemi yaranmasın. Burnunun suyunu saxlamaya bilən insanlar var da, yəni saxlaya bilməyən. Bəli, əməliyyatdan sonra. Bəli, onlar o tip bəli şeylərdə fəsadlarla da biz qarşılaşa bilirik. Hətta iyi bilmənin azalması, itməsi kimi fəsadlarla da qarşılaşa bilirik. Hər əməliyyatın fəsadı var. Amma bu hazırki müasir dövrümüzdə müasir belə deyək avadanlıqla və etibarlı yerdə, etibarlı əllərdə əgər əməliyyat olunsa, bu ehtimal kifayət qədər azdır. Yəni, bunun riski, burun əməliyyatının riski azdır. Yəni yenə də gəlib çıxır mən deyəndə, mən düşünürəm ki, burun əməliyyatını lor həkim etməlidir. Yəni, bu orqanın həm də funksiyası ilə tanış olan və onun quruluşu ilə tanış olan həkim etməlidir. Çox təşəkkür edirəm sizə, doktor. Tamaşaçıları xatırlatmaq istəyirəm ki, qonağım Liv Bonadeya Hospitalının otorinolaringoloqu doktor Asif Əhmədov idi. Sağ olun, sabahdək. Villişin sponsoru Spazma Blok.